parents. I don't know if you guys want to say anything or just say who she is. Geçen həftə mərhum oldu. Təşi cənazəsi çox yaxşı idi, çox ali idi. Xanımsı bətə zəhmət çəkmişdi, uşaqlar burada hamısı zəhmət çəkmişdilər. Çox adam gəlmişdi, dostları gəlmişdi, xanımsı xanavadəsi gəlmişdi. Çox belə ali və qəşək şey var idi, təşi cənazəsi var. Və dubarə təsliyyət ərz edirəm biləcə. Allah səbir versin biləcə. Vəssalam. Xoda biyamaz əşə. Mənim oyu səyid bari. Bağım qarbın ki. Xanım sələm az gələn mən, əmir familəm Şaruxə. Xoda biyamaz əlicənə babam. کار میکردم خانم، اینم نوتون، پسر علی جان، الکس اسمش، خدا بیامرزه. الکس، الکس، سی های، سی های، الکس. اینم پسر علی جان، خدا بیامرزه. خانم خیالتون راحت باشه اینجا اگه چیزی، هر کاری چیزی داشته باشه ما هستیم. بالاخره تنها اینا نمیذاره. خدا بیامرزش. به شما میشه خدا یک صبری بده. آره گفتم صحبت کردیم. آره برای مادر خدا بیامرزش. یکی بگی ما بلند نه سلام
خانم علی جان فری خدا بیامرزشان.